Hər vaxtınız xeyir, əziz kanal izləyiciləri. Bugünkü mülkümüz İsmaili rayon İvanovka kəndindəndir. Gözəl bir ev mülkü satışa çıxarılıb. Bazar meydanı deyilən yerə yaxındır. Panorama dağdır. Dağa yaxındır. Və qeyd edim ki, bu evin özelliği odur ki, bu yerde su problemi yoxdur. Esas İvanovkanın su problemlerinden yani şikayet edilen bir çox yer varsa da bu yerde su problemi yoxdur. Ve bütün kommunal xətlər işlək vəziyyətdədir. Qaz, su, ışıq, tüm şotçiklər var. Ve daxil olduq həyətə. Həyətə daxil olanla ilk öncə bax belə bir gözəl mənzərə alın. Bu üzüm çardağıdır. Və üzüm çardağının birbaşa üz-üzə bu gözəl evimizdir. Qeyd edim ki, həyət yanı sahəsi 21 sotdur. Və evimiz 130 kvadratdır. Sizi ilk növbədə bağımızla tanış edim. Onu da qeyd edim ki, iki ehtiyat su çənimiz var. İki ehtiyat su çənimiz var. 12 ton su çənidir. Və daim su gəlir. Bağı suvarmaq üçün heç bir problem yoxdur. Bağın hər tərəfinə ehtiyat su krantları çəkilibdir. Bütün meyvə ağaclarından var. Yəni, bir-bir sanamaqla qutarmır. Yəni, bütün meyvə ağaclarından. Və qeyd edim ki, bu bağa bağban baxır vaxtı-vaxtında. Ağacları dərmanlayır, qulluğunu eləyir, buduyur. Və belə bir gözəl setkamız da var. Yayda yaşaya oturub burada çay içmək üçün. Sizə bağın hər bir tərəfindən yəni qonşularla sərhətini göstərim. Yəni bağlıdır. Qeyd etdiyim kimi bağ suvarmaq üçün hər bir tərəfə su krantları qoyulubdur. Bu həyətin yenə deyirəm bir özəlliyi odur ki, yüksəklikdədir. Və hər tərəf yaşayış yeridir. Və havası çox gözəldir. Hər ehtimalla sizi məlumatlandırmaq istəyirəm ki, həyətdə ərik, şaftalı, cavalı, alça, alma, armud, bütün meyvə ağaclarının hər bir sortundan var. Qoz ağacı, fındıq ağacı, hər bir şey. Və keçək evinə sizi tanış edeyim. Qeyd edim ki, həyətdə belə bir gözəl bulağımız var. Setkanın qarşısında. Burada bir kiçik navesimiz var. Yani dincəlmək üçün, yağış yağanda burada yerləşmək üçün. Ve kombi sistemi eyni zamanda burada yığılıbdır ehtiyat üçün. Ve daxil oluruq evə. Qeyd etdiyim kimi ev 130 kvadratdan ibarətdir. Və yeri belə daxil olunan iç döşəməli metlaqdır. Buradan evə girişidir. İlk öncə sizi mətbəxlə tanış edim. Mətbəx istip oldu. Yəni ev ümumilikdə kombi sistemi ilə təmin olunubdur istiliyi. Və hamamı
ayaq yolu təmirli su şulkası da var. Və keçirik. Bu mətbəxdə belə bir şərait qurulub, əyləşib çörək yeməyə. Qeyd edim ki, əşyalı satılır ev. Və keçirik evə. İlk öncə sizi burada aşağıda belə yay üçün uşaqların ya qışda oynamağı üçün belə bir şey nəzərdə tutulub. Belə bir yerdir. Yəni ehtiyat. Sərindir, yayda məsəl üçün kravat qoyub yatmaq da olar. Hər an öz zövqünə uyğun. Qeyd edim ki, ev 6 daş üzərində tikilibdir. Evə ilk növbə daxil olanda belə bir gözəl qonaq otağı qarşımıza çıxır. Qeyd edim ki, ev tam təmirlidir və əşyaları ilə bir yerdə satılır. Demək olar ki, gir yaşa evdir. Hər bir şey içində. Kondisioner də var. Kombisi və qonaq otağından birinci yataq otağına daxil olub. Birinci yataq otağımız qeyd etdiyim kimi təmirli və əşyalıdır. Və keçək ikinci yataq otağına. Və buradan belə ekran pəncərələr yığılıb. Birbaşa həyəti panoramasını görmək üçün. Və keçirik ikinci yataq otağına. Bu da qeyd etdiyim kimi təmizli, əşyalı. Və burada iki yataq otağı var. Ümumilikdə 3 yataq otağıdır. Və qeyd etdim kimi təmirli. Kimin nə əlavə sualı olsa, kanalımızda əlaqə telefonumuzla əlaqə saxlayıb ətraflı məlumat ala bilər. Baxdığınız üçün təşəkkür edirəm.